Tez-tez hamı mənə qarşıdır düşüncəsi, problemlərə görə daimi başqalarını günahlandırmaq, həll yollarından çox ədalətsizliklərə fokuslanmaq, tənqidi qəbul etməkdə çətinlik çəkmək, öz həyatına nəzarət hissinin zəifləməsi və sair kimi hallar victim mentality, yəni qurban psixologiyası adlanır. Bu insanın başına gələn hadisələrdə özünü davamlı olaraq zərər çəkən kimi görməsi və problemlərin həllində öz rolunu görməkdə çətinlik çəkməsidir. Bu vəziyyət adətən bir neçə səbəbdən formalaşa bilər. Birincisi, uşaqlıqda həddindən artıq tənqidi və laqeyd münasibət, uzun müddətli zorakılıq və travmatik təcrübələr, daimi başqaları tərəfindən günahlandırmaq, özünə inamın aşağı olması, təkrarlanan uğursuzluqlar nəticəsində yaranan öyrənilmiş çarəsizlik və sair səbəblər olur. Vacib məqam odur ki, həqiqətən zərər görmüş və ya travma yaşamış insanla qurban psixologiyasını qarışdırmaq olmaz. İnsan real olaraq qurban ola bilər. Qurban psixologiyası isə bu rolun zamanla düşüncə tərzinə çevrilməsidir.